Azadlıq fədailəri 1828-ci il fevralın 10-unda bağlanan Türkmənçay müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Quzey Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günas TV-dən başlayır. Günas TV işini davam etdirir, günün səsini isə təqdim edirik. Studiyada Şəfad hər vaxtınız xeyir. Əvvəlcə yanvarın 16-sı Hicri Şəmsi tarixi ilə deyin 27-sinə olan əsas xəbər başlıqlarına nəzər salaq, sonra isə daha ətraflı. Fəal Səccad Əfruziyan saxlanılıb. Ərdəbilin semen karxanəsi bağlandı. Ərdəbilli soydaşımız özünü yandırıb. Yerli məhsullar vergilərin artırılmasına etiraz edir. İndi isə təfərrüatları ilə. Şərqi Azərbaycanın Məlikan şəhərində Azərbaycanlı milli mədəni fəal Səccad Əfruziyan ittilat əməkdaşları tərəfindən saxlanılıb. Deyin 26-sında yaxalanan fəalın harda saxlandığı və tutulma səbəbi hələlik məlum deyil. Güney Azərbaycanda hökm sürən iqtisadi gərginliyi və bazarın durğunluğu istehsal müəssisələrini ardıcıl sıradan çıxarır. Son məlumata görə, Ərdəbil Semin Kərhanəsinin müdir amili Adil Ruhi Ərdəbil valisinə məktub yazaraq kərhanənin bağlanmasını elan edib. O, bölgədə sementə olan tələbatın azalması, zavodun qonşu vilayətlərin kərhanələri ilə rəqabət gücündə olmaması və ambarlarda 270 min ton sementin qaldığını bildirib. Məktubda Kərhanənin deyin 15-indən rəsmən bağlandığı, lakin mövcud sementin bazara çıxarılması üçün aylarla vaxta ehtiyac olduğunu bildirib. Güney Azərbaycanın Ərdəbil şəhərində bir kişi şiddətli imkansızlıq səbəbindən özünü yandırıb. Hadisə deyin 25-i Ərdəbil Ticarət Palatasının binası qarşısında qeydə alınıb. İntihar etmək məqsədi ilə özünü yandıran şəxsin Təbriz xəstəxanalarının birinə çatdırıldığı və həkim nəzarətinə alındığı bildirilir. Onun bədəninin 60% yanıb. Məlumata görə hadisə şahidləri baş verənləri an-ban kameraya çəkib. Lakin idarənin əmniyyət bölümünün məmurları bütün telefonları toplayaraq materialları siliblər. Gələn ilin büdcə layihəsində Şərqi Azərbaycan vilayəti üçün nəzərdə tutulan vergi dərəcəsinin 13,9% artırılması yerli məhsulların kəskin etirazına səbəb olub. Məsələyə öz etirazını bildirən Şərqi Azərbaycan Sənaye Müdirləri Dərnəyinin rəisi Bagir Şərifzadə qeyd edib ki, ötən illərdə də bölgədə yüksək vergi dərəcəsi tətbiq olunub və əhali yüksək miqdarda vergi ödəyib. Bəlkə də dövlət bizdən vergi almağı rahat gördüyünə görə vergi səhmimizi bir az da artırıb deyə rəis bildirib. Təbriz Azərşəhr və Üsküdün millət vəkili Zəhra Sayı da bunun qəbul edilməz olduğunu söyləyib. O, parlamentdə bununla bağlı məsələ qaldıracağını bildirib. Biz millət vəkilləri də bu məsələdən narahatıq və artıq müəyyən müzakirələrə başlamışıq deyə Sayı bildirib. Güney Azərbaycanın Urmu şəhərində görkəmli şair Ustad Yəqub Üsülinin ağırlama mərasimi keçirilib. Şair və Aşıqlar Sarayı Dərnəyi tərəfindən təşkil olunan mərasimdə tanınmış şair, yazıcı və ictimai xadim Üsülinin yaradıcılıq fəaliyyətləri təqdir olunub. Ustad Üsülinin çıxışı və şeir oxunması ilə başlayan mərasimə Urmu, Qoşaçay, Sulduz və Makı şəhərlərindən bir çox şair və yazıcı qatılıb. Aşıq Əli, Aşıq Cavan Mərd və Aşıq Bəhmən Azərbaycanın qədim mahnılarını ifa edərək məclisə xüsusi rəng qatıblar. Fərad Qalxanı əməliyyatlarının 146-cı günündə Daişin mövqeyləri ağır artilleriyadan atəşə tutulub. Türkiyə Silahlı Qüvvələrinin yaydığı məlumata görə terrorçulara aid sığınacaqlar, müdafiə mövqeyləri, komanda mərkəzləri və silah-sursat ambarları da daxil olmaqla 180 hədəf məhv edilib. Türkiyə Hava Qüvvələrinə məxsus təyyarələr isə Əlbabda terrorçulara məxsus 6 bina və 2 bomba yüklü otomobili vurub. Ümumilikdə isə gün ərzində 18 terrorçu zərərsizləşdirilib.
Serbiya əhalinin həyatına təhlükə yarandıqda Kosovaya qoşun yeridə bilər. Bunu Serbiya prezidenti Tomislav Nikolic Kosovo bu Serbiyadır yazılı qatarın ölkəyə buraxılmamasını şərh edərkən deyib. Qalmaqal deyin 25-də Belqraddan Kosovaya gedən qatarın sərnişinlərinin Albaniya xüsusi xidmət orqanları tərəfindən həbs edilməsindən sonra yaranıb. Səbəb kimi isə sərnişinlər arasında olan məmurların tanınmamış dövlətə girişinə qadağanın olması göstərilib. Hətta radikal yerlilər yolu minalamağa cəhd ediblər. Nəticədə qatar Belqrada geri dönüb. Fillərə görə Amerikanın ən böyük sirklərindən biri bağlanıb. 146 ildir əyləncə sektorunda olan The Ringling Bros and Barnum Bailey Circus fillərinə göstərdiyi tamaşalar sayəsində məşhurlaşmışdı. Lakin Bailey heyvan qoruma dərnəkləri tərəfindən fillərə zülm etməkdə günahlandırıldı. Yüksək məbləğdə cərimə olunan sirk rəhbərliyi proqramdan fillərlə bağlı səhnələri çıxarmağa məcbur oldu. Bu da tamaşaçı sayının azalmasına və nəticədə sirkin bağlanmasına səbəb olub. İndi isə keçid alaq mədəniyyət xəbərlərinə. Tanınmış şair Cəmal Yusifzadə qəfil dünyasını dəyişib, ürək xəstəliyindən əziyyət çəkən şair gecə yatıb və yuxudan ayılmayıb. Cəmal Yusifzadə 1320-ci il Mordadın 28-də Lənkəran şəhərində anadan olub. Bakıda Azərbaycan Sovet Entiklopediyasında elmi redaktor, böyük elmi redaktor vəzifələrində işləyib. Ədəbiyyat və İncəsənət qəzeti redaksiyasında teatr, kino və musiqi şöbəsində ədəbi işçi, sonra şöbə müdiri olub. Televizyon və radio verilişləri şirkətində ədəbi dram verilişləri baş redaksiyonun baş redaktorunun müavini, Azərbaycan Telefilm Yaradıcılıq Birliyinin baş redaktoru işləyib. Şair, dramaturq Nasir Cəmal Yusifzadə 1357-ci ildən Azərbaycan Yazıçılar Birliyinin, 1359-cu ildən Azərbaycan Jurnalistlər Birliyinin üzvü idi. Deyin 25-də Azərbaycan Fotoqraflar Birliyinin İlin Fotoqrafı 2016 mükafatlandırma mərasimi keçirilib. Beynəlxalq Muğam Mərkəzində təşkil edilən tədbirdə Azərbaycan fotoqrafiya sənətində ilin yekunları elan edilib və mükafatlar təqdim olunub. Daha ətraflı sürətimizdə. Tədbirdə Azərbaycan Fotoqraflar Birliyi tərəfindən fotoqrafiya sənətinə verdiyi töhfələr, ha belə dəstəyi nominasiyalarında da fərman və təşəkkürnamələr verilib. Fotoqrafiya sənətində novatorluğu, araşdırmaları, həmkarları ilə daim təcrübə mübadiləsi nəzərə alınaraq bu sahədə xidmətlərinə görə Ramiz Tarverdiyev və Hicran Babayev Azərbaycan Fotoqraflar Birliyinin fəxri fərmanları ilə təltif edilib. Bəşəriyyətin 30 illik qara səhifəsinə çevrilmiş bir məkan haqqında fotojurnalist layihəsini həyata keçirmiş Orxan Əzim Çernobıl 30 fotosərgisinə görə diplomla mükafatlandırılıb. Şahvələd Eyvazov və 1389-cu ildən bugünədək Azərbaycanla Çeləbinsk arasında əlaqələri inkişaf etdirdiyinə görə Çeləbinsk Diyarşünaslıq Muzeyinin direktoru, Rusiya Fotorəssamlar İttifaqının regional şöbəsinin sədri Vladimir Bogdanovski Azərbaycan fotoqrafiyasının dostları mükafatına layiq görülüblər. Tədbirdə həmçinin Ümid mükafatı, Bədii fotoqrafiya, İlin rejissoru, İlin layihəsi, İlin kuratoru, İlin sərgisi mükafatları təqdim edilib. Xatırladaq ki, Azərbaycan Fotoqraflar Birliyi tərəfindən 1377-ci ildən bəri keçirilən İlin fotoqrafı mükafatlandırma mərasimi ənənəyə çevrilib. Azərbaycanın Los-Anjelesdəki baş konsulluğunda görkəmli bəstəkar Fikrət Əmirovun xatirəsinə həsr olunmuş tədbir keçirilib. Azərbaycan klasik musiqisinin Amerika təbliği ilə bağlı baş konsulluğun silsilə tədbirləri çərçivəsində keçirilən musiqi gecəsi Los-Anjelesin tanınmış Cedars Sinai Tibb Mərkəzinin nəzdində fəaliyyət göstərən, nüfuzlu həkim və səhiyyə xadimlərini özündə birləşdirən bir ürək xilas et xeyriyyə cəmiyyəti ilə birgə təşkil olunub. Baş konsul Nəsimi Ağayev tədbiri açaraq Əmirovun həm Azərbaycan, həm də dünya musiqisinə əvəzsiz töhfələr verdiyini və öz musiqi məktəbini quraraq sonrakı nəsillərə böyük bir miras qoyub getdiyini bildirib. Diplomat Əmirovun anadan olmasının 95 illiyinin yaxınlaşdığını vurğulayaraq, bəstəkarın həyat və yaradıcılığı barədə qonaqları məlumatlandırıb. Çıxışlardan sonra ölməz bəstəkarın 1001 gecə baletinin video nümayişi keçirilib. Balet tamaşaçılar tərəfindən böyük rəğbətlə qarşılanıb.
İraqın Əl-Küfeyl Mətbuat və Yayın Mərkəzi ilk dəfə yeni texnolojidən istifadə etməklə qədim əlyazmaların sürətini çıxarıb. Mətbəənin məqsədi orijinal əlyazmaların qorunması və onların əvəzinə sürəti çıxarılmış tarixi əsərlərin tədqiqatçıların istifadəsinə verilməsidir. Bununla da nadir əlyazmaların zərər görməsinin qarşısı alınacaq. Qeyd edək ki, sürəti çıxarılmış nüsxənin uyğunluğu və işlənməsi xüsusi kompüter proqramları vasitəsilə həyata keçirilib. Sonda xəbər başlıqlarına bir daha nəzər salaq. Fəal Səccad Əfruziyan saxlanılıb. Ərdəbilin semen karxanəsi bağlandı. Ərdəbilli soydaşımız özünü yandırıb. Yerli məhsullar vergilərin artırılmasına etiraz edir. Bax belə, hörmətli tamaşaçılar, bizə ayrılan vaxt başa çatdı. Günas TV-dən ayrılmayın. Bir neçə saniyədən sonra həmkarım Gülşən bizə havadan xəbər verəcək. Sonda xatırladım ki, hadisələrin gedişatını günas.tv saytından da izləyə bilərsiniz. Sağ olun, salamat qalın. Səsi bitdi və sırada hava haqqında məlumat izləməyin vaxtıdır. Odur ki, deyin 28-nə olan güneyli-quzeyli Azərbaycan ərazisinin hava məlumatı ilə tanış olaq. Deyin 28-də vətənimizin müxtəlif ərazilərində əsasən bulutlu hava şəraiti hökm sürəcək. Quzey küləyi əsəcək. İndi isə keçid-alaq ayrı-ayrı bölgələrimizin hərarət dərəcələrinə. Başlayaq Zəngən və Həmədan bölgəsindən. Burada soyuq hava kütlələri üstünlük təşkil edəcək. Sabah hərarət müsbət 4, mənfi 5 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq. Urmuda havanın hərarəti enəcək. Müsbət 2, mənfi 7 dərəcə. Tarixi paytaxtımız olan Təbriz bölgəsi. Bu ərazidə havanın hərarəti bir qədər enəcək. Müsbət 3, mənfi 6 dərəcə. Ərdəbil vilayətinə baxaq. Ərdəbildə temperatur müsbət 7, mənfi 4 dərəcə təşkil edəcək. İndi isə Quzey Azərbaycan bölgələrinə nəzər getirək. Naxçıvanda müsbət 2, mənfi 6, Dağlıq Qarabağ bölgəsində isə 0, mənfi 4 dərəcə hərarət olacaq. Mərkəzi rayonlarda müsbət 10, 6 dərəcə, Güney ərazisində müsbət 11, 6, Quzey ərazisində isə müsbət 4, mənfi 2 dərəcə istili olacaq. Baytaq Bakı və Abşeron yarımadasında bulutlu, günəşli hava şəraiti hökm sürəcək. Quzey küləyi əsəcək, atmosfer təzyiqi 769 mm civə sütunu təşkil edəcək, rütubətlilik 76% olacaq, havanın hərarəti müsbət 8-4 dərəcə arasında dəyişəcək. Kanalı dəyişməyin, sağ olun!